Real intervyu efirdədir. Azərbaycan Prezidenti İlham Əliyev Xankəndi şəhərində Novruz tonqalını alovlandırıb, oradan Azərbaycan xalqını təbrik edən Ali Baş komandan bir sıra mesajlar verib. Bu tarixi hadisəni millət vəkili Mahir Abbaszadə ilə birlikdə müzakirə edəcəyik. Xoş gördüyüm Mahir müəllim. Çox sağ olun, təşəkkür edirəm. Mahir müəllim, bilirsiniz ki, 2022-ci il vətən müharibəsi Ermənistana dərs olmadı və biz ondan sonraki dövrlərdə separatçılarla mübarizə aparmaq məcburiyyətində qaldıq. İstərdim ki, bax, bununla bağlı fikirlərinizi eşidək. Artıq, belə deyək ki, həmin ərazilərdən separatçıların kökü kəsildi və bugün bu ərazilərimizdə bayram tonqalı qalanır. 2023-cü ilin sentyabr ayında Azərbaycan 23 saatlik əməliyyatı nəticəsində antiterror tədbirlərini həyata keçirdi və beləliklə sizin qeyd etdiyiniz kimi uzun il, təxminən 30 ildən artıq bir müddətdə Qarabağda başlamış separatizmə son qoyuldu və beləliklə Qarabağ tamamilə azadlığına qovuşdu və burada indiyə qədər yaradılmış hərbi xunta və Azərbaycanın müstəqilliyinə və ərazi bütövlüyünə qarşı təhdidlər yaradan bir xunta tamamilə yer üzündən silindi və tarixin arxivinə atıldı. Belə Azərbaycana qarşı bu addımları törətmiş şəxslər artıq Azərbaycanın hüquq mühafizə orqanlarının mühakimə mənbəyinə çevrilməkdədir. Onlar artıq bu cinayətlərlə bağlı öz ifadələrini verməkdədir və bundan sonraki müddətdə təbii ki, Azərbaycan artıq bütöv Qarabağ, azad Qarabağ iqtisadi rayonu və azad Şərqi Zəngəzur iqtisadi rayonunda həyatın canlanması ilə bağlı addımlar atmaqdadır. Möhtərəm Cənab Prezident İlham Əliyev son artıq dördüncü dəfədir ki, tonqalı, Novruz tonqalını işğaldan azad olmuş ərazilərdə yandırmaqdadır. Təbii ki, bu tonqalın rəmzi bir mənası var. Mənam ondan ibarətdir ki, bu o deməkdir ki, biz artıq bu ərazilərə qayıtmışıq, biz artıq bu ərazilərdə isti ocaqları yandırmaqdayıq. Biz artıq odun özü həyatın mənbəyi kimi realizə olunduğu halda bu o deməkdir ki, biz artıq buraya isti nəfəsləri qaytarmışıq. Və Xankəndində, Qarabağın mərkəzində, Xankəndi şəhərində Cənab Prezident ilk dəfə olaraq Azərbaycanın Novruz bayramı ilə bağlı Azərbaycan xalqına müraciət edir. Burada Novruz tonqalını yandırır və bir də bu məsələ, burada bir məsələni xüsusi qeyd etmək lazımdır ki, Azərbaycan müstəqilliyi əldə etdikdən sonra ilk dəfədir ki, Azərbaycanın bütün ərazisində Novruz tonqalları yanacaq. Necə ki, biz həmişə deyirdik ki, ilk dəfədir ki, Azərbaycanın ərazi bütövlüyü tamamilə bərpa olur, suverenliyi bərpa olur, Azərbaycanın üç rəngli bayrağı artıq Azərbaycanın bütün ərazisində dalğalanmaqdadır. Elə Novruzun özü də ilk dəfədir ki, məhz 2024-cü ilin mart ayında Azərbaycanın bütün ərazisində Novruz eyni qaydada gəlibdir. İndiyə qədər biz Novruz bayramını, baxın, ötən il Xankəndində Novruz tonqalı yandırmamışdıq, Xocalıda yandırmamışdıq, Ağdərədə yandırmamışdıq, Xocavənddə yandırmamışdıq. Amma artıq bu il, 2024-cü ildə biz Azərbaycanın bütün ərazisində tonqallar yandırmaqdayıq və o cümlədən də Xankəndində. Məsələn, Prezident xatırlayırsınız, səsvermə prosesini də Xankəndində həyata keçirdi. Bəli. Azərbaycan çempionatının birinin futbol yarışı da məhz Xankəndində keçirildi. Bu yaxınlarda Xocalıdan olan sakinlərlə, Xocalıda görüşəndən sonra yenə Xankəndinə bu insanlarla bir yerdə səfər etdi. İndi Novruz tonqalını Xankəndində yandırmaqdadır. Bütün bunlar hamısı rəmzi məna daşıyır. Bu o deməkdir ki, biz sübut eləyirik dünyaya ki, biz möhtərəm Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycanın bir tərəfdən Azərbaycanın işğal altında olan torpaqları geri qaytara bilmişik. Bir tərəfdən sərhədlərini tamamilə təmin edə bilmişik. Amma ən əsası biz Azərbaycan ərazisində son 30 ildə, bəlkə də 35-40 ildə baş vermiş separatizmə tamamilə son qoyaraq Azərbaycanın bütün ərazisində Azərbaycanın ərazi bütövlüyünü tamamilə təmin edə bilmişik, dövlət müstəqilini təmin edə bilmişik və bununla da biz bütün ərazimizdə artıq Novruz tonqalları yandırmaqdayıq. Bu o deməkdir ki, artıq bu həyata, buraya ölkə rəhbərinin rəhbərliyi ilə artıq isti həyat qayıtmaqdadır. Mahir müəllim, siz bilirsiniz ki, Xocalı soyqırımının törədilməsinə dair planlar ümumiyyətlə Xankəndidə separatçıların binasında çızılıbdır. Binanın yerləşdiyi meydana Prezident Zəfər Meydanı adını verib. İstəyərdim, bax, bu barədə də fikirlərinizi alın. Bilirsiniz, möhtərəm Cənab Prezidentin son vaxtlar
Qarabağla, Şərqi Zəngəzurla atdığı addımlar, planları, həyata keçirdiyi işlər sanki bizim tariximizlə bağlı indiyə qədər 30 il müddətində Azərbaycana vurulmuş yaraların sağalmasına doğru irəliləməkdədir. Baxın, vaxtilə Azərbaycanı təhdidlər altına qoyan Xocalıya hücum o binada hazırlanıbdır. Xocalıda insanların qətlamları ilə bağlı tədbirlər o binada keçirilibdir. Artıq o meydanda vaxtilə Xocalıya əli qanı batmış insanlar o meydanda özlərinin dırnaqarası hərbi paradlarını keçirərək Azərbaycana güc nümayiş etdirirdilər. Amma bu günləri artıq möhtərəm cənab prezident həmin meydana zəfər meydanı adı verir. Çünki bundan öncə o meydanda Azərbaycan ordusu hərbi parad keçirtdi. Ona görə ki, bundan öncə artıq biz buraların sahibləriyik. Biz artıq bu meydanlar bizim zəfər dolu tariximizi özündə təcəssüm etdirməkdədir. Və çox qürurlu hal burasındadır ki, biz ötən ay Xocalıya səfər edərkən, möhtərəm cənab prezident, bu ərazidən olan insanların o əraziyə səfərlərini təşkil edərək onların qarşısında mən Xocalıda Azərbaycanın bayrağını qaldırarkən bir mənəvi rahatlıq özümdə hiss etdim ki, və indi də sizlə bir yerdəyəm ifadəsi, bugün həmin meydana, Xankəndindəki meydana zəfər meydanın adının verilməsi bizi gücləndirir, bizi ürəkləndirir, bizi qələbələrə səsləyir və biz hesab edirəm ki, belə adların verilməsi həm də tarixi nöqtəyə nəzərdən vacib bir məqamdır. Çünki zaman gəlib keçəcək, nəsillər bir-birini dəyişəcək. Təbii ki, tarix amma olduğu kimi qalır, tarix yaşayır, tarix yaradılır, yazılır. Bizdən sonra gələn nəsillər də bu meydanın nə üçün zəfər meydanı adlandırılması ilə bağlı sualın cavabını tapanda sözsüz ki, bizim yaddaşlarımızdan Xocalı soyqırımı da silinməyəcək, bizim yaddaşlarımızda da qalacaq ki, bax, İlham Əliyevin rəhbərliyi ilə bir zamanlar bizə qarşı həqarət olunan yerlərdə İlham Əliyevin rəhbərliyi ilə indi ora zəfər meydanları adı verilmişdi. Və Azərbaycan xalqı məhz cənab İlham Əliyevin rəhbərliyi ilə belə qələbələrə addımları atmışdır və qələbələrə nail ola bilmişdir. Biz bilirik ki, separatçıların parlament binası bu yaxınlarda söküldü. Biz hamımız bunun şahidi olduq kadrlardan. Orada prezident bir məsələyə toxundu ki, zamanında, yəni torpaqlar işğal altında olanda onlar həmin binanı Şuşaya köçürtmək istəyirdilər. Sualım ondan ibarətdir ki, bu binanın Şuşaya köçürülməsində məqsəd nə idi? Bilirsiniz, son zamanlar açıq etiraf etmək lazımdır ki, xarici müşahidə missiyalarının bu prosesi uzatmaqla bağlı yalandan siyasi danışıqlar aparması, bu danışıqların zaman-zaman uzadılması Xankəndində olan separatçılarda arxayıncılıq yaratmışdı. Onlar artıq vaxtilə Xankəndində əgər bu parlament binasını, özlərinin parlament binasını qurmuşdularsa, artıq indi genişlənmək istəyirdilər. Şuşanı da quraq, yaradaq, tikək, parlamentin binasını bura keçirdi. Əla ola bilsin ki, gələcəkdə Nazirlər Kabinetində başqa bir rayona keçirəcəkdilər. Çünki xarici vasitəçilər çox təəssüflər olsun ki, o qədər arxayın bir mövqe nümayiş etdirirdilər ki, prosesləri o qədər uzadırdılar ki, gəlin, açıq etiraf eləyək ki, 30-32 il o qədər də yaxın bir məsafə deyil, çox uzaq bir tarixdir. Sadəcə tarixi qısa edən Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin cəsarətli addımlarıdır. Əslində, tarix çox uzun, 35 il insanların ömrü deməkdir. Amma Azərbaycanın apardığı siyasət elə bir vəzifədə gətirdi ki, biz cəmi 44 günə torpaqları işğaldan azad etdik. Ona görə tarix bizə biraz çox qısa görünməkdədir. Biz 23 saat antiterror əməliyyatları həyata keçirdik, 5 rayonu tamamilə azad etdik, separatçılara son qoyduq. Bunlar çox çevik bir addımlar olaraq həyata keçirildiyi üçün bizim üçün tarix asan görünür. Və cənab prezidentin qeyd etdiyi kimi, artıq Xankəndindəki o dırnaqarası parlament binası yoxdur. Şuşada fikirləşirdilər ki, güya parlament binası tikəcəklər, quracaqlar, yaradacaqlar. Mən sizə deyim ki, biraz tikmişdilər də, biraz bünövrəsini, fəlanını qoymuşdular. Və təbii ki, Azərbaycanın torpaqları işğaldan azad etməsi bu prosesi tamamilə tarixin arxivinə atdı. İndi onun yerində müasir Şuşa 5 ulduz ateli fəaliyyət göstərməkdədir. Azərbaycan dövlətinin
Qarabağ İqtisadi Rayonu və Şərqi Zəngəzir İqtisadi Rayonu ilə bağlı apardığı işlər həm də təkcə qrup yaratmaq, bərpa etməklə kifayətlənmir. Həm də Azərbaycan tarixinə qondarma vurulmuş tarixi silməkdən ibarətdir. Açıq etiraf etmək lazımdır. 92-ci ildən sonraki müddətdə ermənilər Qarabağda və Şərqi Zəngəzurda nəyi tikib qrup yaratmaq istəyiblərsə, ora bir erməni işarəsi qoyaraq o əraziləri erməniləşdirməyə cəhd ediblər. Ona görə də təbii ki, Azərbaycan işğaldan azad etdikdən sonra atdığı addımlar da tamamilə türk-müsəlman qaydalarına uyğun olaraq bu ərazilərin qədim Azərbaycan torpağı olması ilə bağlı fikirləri formalaşdırmaq üçün tarixi abidələr yerində olmalıdır. Siz baxsanız həmin parlament binasını və Şuşadakı qondarma parlament binası ki etmək istəyirlər, onlar sonradan ermənilər tərəfindən inşa edilmiş parlament formasında inşa edilmiş binalar ki, hansı ki o binalar da güya özlərində erməni üslubunda tikilmiş binalar kimi idi. Amma əslində bura hələ İbrahim Xəlil xanın dövründən xanın kəndi adlanır. İbrahim Xəlil xan Şuşada yaşasa da yay vaxtları gəlib öz bağında dincəlmək üçün xanın kəndində, xan kəndində öz iqamətgahını tikmişdir və bundan sonra da o ərazilər də böyüyərək orada azərbaycanlılar yaşayıb yaratmışlar. Yəni, bütün bunlar həm də onu göstərir ki, bir tərəfdən onlar Şuşada binanı tikməkdə məqsədləri o idi ki, həm genişlənmək, inkişaf etmək lazımdır. Buna da havadarlıq edən xaricilər idi. O, bəzi beynəlxalq təşkilatlardakı nümayəndələr, hansı ki, onlar bu gün də Azərbaycanın qələbəsini qəbul etmirlər. Onlar bu gün də Azərbaycanın əldə etdiyi uğurları qəbul etmirlər. Onlar bu gün də Azərbaycanın qələbəsini həzm etmirlər və necə gəldi həqarətlər yağdıraraq Azərbaycana qarşı qara yaxma kampaniyasını bu gün də davam etdirirlər. Amma vaxtilə onlar Qarabağda həmin separatçıları çox yaxşı bir ürək-dürək verərək bu proseslərə cəlb etmişdilər. Proses ona görə belə gedirdi ki, onlar arxain idilər ki, onların havadarlarının nəticəsində torpaqları Azərbaycan geri ala bilməyəcək. Amma hamımız bilirik ki, Azərbaycan tarixdə yeni bir qələbə forması ortaya qoydu. O qələbə forması öz torpağını geri qaytarmaq, müharibə apararkən dinç sakinlərə heç nədən toxunmadan torpaqları geri qaytarmaq və möhtərəm cənab prezidentin qeyd etdiyi kimi ləyaqətli müharibə apararaq torpaqları işğaldan azad etməkdir. Mahir müəllim, biz bilirik ki, Xankəndiyə köç prosesi gündəmdədir. Bu il köç prosesi həyata keçiriləcək. Ümumiyyətlə, ilkin mərhələdə nə qədər sakinlərin həmin ərazilərə köçürülməsi nəzərdə tutulur? Bilirsiniz, 2022-2026-cı illər Azərbaycan Respublikasının dövlət proqramı qəbul edilibdir. Böyük qayıdışı təmin etmək məqsədi ilə mən sizə onu bildirmək istəyirəm ki, möhtərəm cənab prezident and içmə mərasimində qeyd etdiyi kimi bu proqram sürətlə və uğurla davam etməkdədir. Təbii ki, bu proses uzun müddət bu ərazilərdən məcburi köçkün düşmüş insanları geri qaytarmaq, bir tərəfdən qaytarmışıq, digər tərəfdən də qayıdacaq insanları ümidləndirməklə bağlı prosesləri sürətlə həyata keçirməkdədir. Vəsaitlər Azərbaycan Respublikasının dövlət büdcəsindən ödənməkdədir. Amma biz sentyabr ayının 23-də antiterror əməliyyatları həyata keçirdikdən sonra Azərbaycanda yeni bir Qarabağla bağlı yeni bir planlar ortaya çıxmaqdadır. Açıq etiraf eləyək ki, dövlət proqramı qəbul olunarkən hələ ki biz separatizmə Azərbaycan arası son qoya bilməmişdik. 2022-ci il idi. Biz 2023-cü ildə torpaqları separatizmə son qoyduqdan sonra Qarabağ İqtisadi rayonuna aid olan Xankəndi, Ağdərə, Xocavənd, Xocanlı tamamilə işğaldan azad etdikdən sonra Azərbaycan dövləti bu ərazilərdə də sürətlə bərpa quruculuq proseslərini həyata keçirməkdədir. Məndə olan məlumatlara görə ilin sonuna dək, yəni 2024-cü ildə biz Xocalı şəhərinə, Xocalı rayonunun Malbay qəsəbəsinə, Şuşa rayonunun Tursu qəsəbəsinə, Ağdərə rayonunun Umudlu kəndinə və eyni zamanda Xankəndi şəhərinin Kərcahan qəsəbəsinə bu ərazilərdən məcburi köçkün düşmüş insanları geri qaytara biləcəyik. Bununla bağlı möhtərəm cənab prezidentin tapşırıqları var. Azərbaycan Respublikasının dövlət büdcəsindən vəsaitlər ayrılıbdır və orada sürətli bərpa quruculuq prosesləri sürətlə həyata keçirilməkdədir. Və sevindirici hal burasındandır ki, bu ərazilərdə bərpa quruculuq proseslərinə elə bu ərazilərdən məcburi köçkün düşmüş insanlar bu proseslərə cəlb olunub. Onların özlərinin ev eşiklərinin tikilməsində məhz o insanlar öz əməklərini də sərf etməkdədir. Xankəndi şəhərindən bilirsiniz ki, bu illəri
Qarabağ Universiteti fəaliyyət göstərəcək. Bizdə olan məlumatlara görə buraya təxminən 1000 tələbənin qəbul prosesi həyata keçiriləcək. Tələbə qəbul üzrə Dövlət Komitəsi tərəfindən eyni zamanda burada dərs deyən müəllimlərin Xankəndinə köç prosesi həyata keçiriləcək. Təxminən 2500 nəfərə yaxın Xankəndindən məcburi köçkün düşmüş azərbaycanlılar var ki, o insanlar da qaçqınların və məcburi köçkünlərin istər Dövlət Komitəsi tərəfindən siyahiyə alınmaqdadır. Ailələrin sayları və üzvləri dəqiqləşdirilmələridir. Qayıdan insanların peşə hazırlığı səviyyəsi yoxlanılmaqdadır. İlin sonuna qədər yəqin ki, bu ailələrin də Xankəndi şəhərinə köçüb geri qayıdışı təmin ediləcəkdir. Və beləliklə biz həm Qarabağda, həm Şərqi Zəngəzurda ilin sonuna qədər, 2020-ci ilin sonuna qədər Cənab Prezidentin qeyd etdiyi kimi 20 min insanın geri qayıdışını təmin edə biləcəyik. Prezidentin toxunduğu məsələlərdən də biri o idi ki, BMT Təhlükəsizlik Şurasının qətnamələrini özümüz icra etdik. Ümumiyyətlə, beynəlxalq konvensiyalara görə başqasının torpağına göz dikmək, işğalçı mövqeyində dayanmaq bu beynəlxalq hüququn pozulmasıdır. Amma bugün beynəlxalq təşkilatlar Ermənistana bununla bağlı, Ermənistana qarşı heç bir addım atmırlar. Bax, bununla da bağlı fikirlərinizi eşitmək istəyirəm. Bilirsiniz, uzun müddət Azərbaycan dünyada ikili standartlardan əziyyət çəkmiş dövlətlərdəndir. Sizin də qeyd etdiyiniz kimi Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının qərarı var. Azərbaycanın işğal altında olan torpaqlarından Ermənistan silahlı qüvvələri qeyri-şərtsiz çıxmalıdır və azad olmalıdır. Amma çox təəssüflər olsun ki, biz 30 il müddətində bu qərarların icrasını görmədik. Nəinki onu, digər qətnamələrdə heç bir icra olmadı. Nə Avropa Şurası tərəfindən, nə ATƏT tərəfindən, nə İslam Konferansı tərəfindən, nə Birləşmiş Millətlər Təşkilatı tərəfindən, nə Müstəqil Dövlətlər Birliyi tərəfindən qəbul olmuş qətnamələrin heç birisini Ermənistan tərəfi icra etmədi və Azərbaycanın torpaqlarını 30 il müddətində işğal altında saxladılar. Amma çox təəssüflər olsun ki, beynəlxalq hüquq o zaman Azərbaycanın işğal altında olan torpaqları geri qaytarmaqla bağlı Ermənistana təzyiq etmək əvəzinə seyirçi mövqey tuturdu. Azərbaycan elə ki, torpaqları işğaldan tamamilə azad etdi, ondan sonra başladılar ermənilərin tərəflərini saxlamaq. Bilirsiniz, Azərbaycan xalqı da bunu bilməmiş deyil ki, bugün Azərbaycana qarşı olan hücumların, Azərbaycana qarşı olan təzyiqlərin hamısının arxasında Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin torpaqları işğaldan azad etmək, bütöv Azərbaycanla bağlı apardığı cəsarətli çıxışlar, cəsarətli addımlara görədir. Dünya və erməni pərəslər, dünyanın bəzi özlərini böyük super dövlət adlandıran dövlətlər, beynəlxalq təşkilatlar Azərbaycanın qələbəsini həzm edə bilmirlər. Azərbaycan xalqı özünün lideri ilə, rəhbəri ilə birlikdə ermənilərin son 200 illik planlarını tamamilə alt üstünə çeviribdir. Dənizdən dənizə Ermənistan kulyasını tamamilə məhv eləyibdir. Azərbaycanın torpaqlarını işğal etmək və beləliklə böyük Ermənistan yaratmaq kulyalarını tamamilə məhv eləyibdir. Sovetlərdən qalmış Azərbaycana qarşı planlarını tamamilə Azərbaycan xalqı məhv eləyibdir. İndi biz qururuq, yaradırıq, 30 il məcburi köçkün düşmüş insanları geri qaytarırıq. Təbii ki, beynəlxalq təşkilatların bəzilərini, erməni pərəslərin də bu planları ki, Azərbaycan tərəfdən tamamilə alt üstünə çevrilibdir. Onlar da artıq Azərbaycana başlayıblar qara yaxma kampaniyasına, Azərbaycana təzyiq göstərməyə və belə görünən odur ki, hüquq işləmir, beynəlxalq hüquq işləmir, beynəlxalq güc işləyir. Güc kimin tərəfindədirsə, həqiqət haqq onun tərəfindədir. O çox təəssüf ki, beynəlxalq hüquq bunları rədd etmək əvəzində, amma biz reallıqda görürük ki, ancaq və ancaq hüquq o zaman işləyir ki, sənin əlində gücün olur və sən həmin gücü tətbiq edə bilirsən. Ona görə bütün bu təzyiqlərin hamısı bugünkü Azərbaycan reallıqlarına, Azərbaycanın gücünə, Azərbaycanın imkanlarına qarşıdır. Amma Cənab Prezident İlham Əliyevin qeyd etdiyi kimi, Azərbaycan xalqının və Azərbaycan dövlətinin də güclü olmamaqdan başqa yolu da yoxdur. Çox sağ olun, təşəkkür edirəm fikirləriniz üçün. Sağ olun, siz sağ olun. Qeyd edim ki, biz dövlət başçısı İlham Əliyevin Azərbaycan xalqını Xankəndidən təbrik etməsindən və yaşadığımız bu tarixi hadisədən danışdıq. Müsahibimiz millət vəkili Mahir Abbaszadə idi.